bizim kəndə qorxulu qüvvələrin gəldiyini demişdin. Sən gedəndən bir müddət sonra gəlib kəndə çatdılar. Biz də qaçmalı olduq. Kəndimiz yox olduğu üçün sənin yanına gəlib kömək etmək qərarına gəldik. Çünki bizi yalnız sən xilas edə bilərdin. Çox şükür ki, sizi öz dünyanıza sağ-salamat göndərə biləcəyik. Tural, nağıl dünyasını bir daha xilas etdiyiniz üçün çox sağ olun. Sizi çox sevirik. Hələlik dostlar. Hələlik, özünüzə müğayyət olun. Çox sağ olun dostlar. Nə olur burada? Cırtdan hara getdi? Çəkməli pişik, qaçın burdan. Qorxma, Tıq-tıq xanım, bu mənəm. Tıq-tıq xanım, xoş gəldin, necəsən? Qorxma, bizik. Səma, siz burada nə eləyirsiniz? Evinizə qayıda bilmədiniz, qorxdum Eyla. Dedim bu qara paltar kimdir, oğurladı cırtdanla çəkməli pişiyi. Dostlar, hər şeyi sizə izah edəcəm. İndi sehirbaz əmini də gətirməliyəm. Onu da gətirim ki, komandamız tam olsun. Sonra uzun uzadı danışarıq. Sehirbaz əmi, sehirbaz əmi. Oradadır görəsən sehirbaz əmi. Sehirbaz əmi, sehirbaz əmi. Anlamadım, harada tapmaq olar. Nəysə, eybi yox, kifayət qədər güclü komandamız var. Gedim, plan quraq. Hə, dostlar, beləcə Knopkanın keçmişə qaytara bildiyini öyrənən kimi ilk fikrim gedib daşdəmiri xilas etmək oldu. Sonra da sizi yığdım bura. Deməli, belə çıxır ki, Tural, sən gələcəkdən keçmişə qayıdıb məni xilas eləmişsən. Çox sağ ol, dostum. Səma, bəs onda bura nağıl deyilsə haradır? Bura internet adlanan bir aləmdir. İnsanlar tərəfindən yaradılan virtual dünya. İndi də ilişib bu virtual dünyada qalmışıq. Ümid edirəm ki, Tenret deyə qalib gələn kimi öz dünyamıza qayıdan bir qapı və bir yol taparıq. Sehirbaz əmdə yoxa çıxıb, bu dünyada çox bilmiş adında bir dayı var idi. O da işim var deyib getdi, o kömək edirdi, bizə yol göstərirdi. Tenret deyə qalib gələndən sonra yol tapa bilməsək, gərək onu axtarıb tapaq ki, yol göstərsin. Nə gülməli adı var, çox bilmiş. Çox bilirsə, yəqin sizə yolda göstərər. Narahat olmayın. Səma, hər şey yaxşı olacaq. Dostlar, son dəfə sizin köməyinizə ehtiyacımız var. Tək başımıza internetə qalib gəlməyimiz mümkünsüzdür. Onun qəsrinə gedən yolda çoxlu robotlar, yarasa üstündə uçan 2 dənə uşaq var. Siz onları tutmalısınız ki, mən Tenretinin qəsrinə daxil olub onunla savaşa bilim. Bunun üçün robotların üzərinə dostum Daşdəmir gedəcək. Onların hamısını öz gücü ilə yararsız hala salacaq. Uçan uşaqlar cırtdan, tıq-tıq və çəkməli pişiyin öhdəliyində. Elə edin ki, qəsrə girməsinlər. Bacardığınız qədər kəsin qabaqlarını. Mən isə girəcəm qəsrə son savaş üçün. Bəs mən nə edəcəm, ay Tural? Səma, sən bir kənarda gözlə. Bu çox təhlükəlidir. Dostlarımız nağıl qəhrəmanlarıdır. Məndə isə güc iksirindən qalıb. İcazə ver, bu işi biz həll edək. Sənə bir şey olmasından qorxuram. Hər şey bitəndə öz dünyamıza sağ-salamat qayıdacağıq inşallah. Əla, planın birinci hissəsi işə yaradı. İndi keçək ikinci mərhələyə. Səma, danışdığımız kimi, sən burada gözlə, mən girirəm qəsrə. Biz bugün internetə qalib gəlib, öz evimizə qayıdacaq. Tenretni, sən bizim sonumuza çıxmaq istəyirdin. Ancaq bugün sənin sonundur. Kəlmə-i şəhadətini oxu. Tural, qərar verməyə tələsmə, bir dayan, sənə hər şeyi izah edəcəm. Yox, dinləmirəm səni. Gəl savaşaq. Tural, bəsdir, bu cür mənə qalib gələ bilməyəcəksən. Şükür, mənə səbləşdirmə. İndi sakit dayan. Sənə hər şeyi izah edəcəm.
Axı bu necə ola bilər? Yox, inanmıram sənə. Sən mənə qalib gələ bilməzsən. Çünki mən internetin özüyəm. Hər kəs real həyatdan qaçıb virtual dünyada yaşayır indiki zamanda. Ona görə də gücüm 2 qat çoxalıb. Nə qədər ki insanlar öz vaxtlarını mənə sərf edərək keçirəcəklər, mən də bir o qədər güclü olacağam. Demək olar ki, öz vaxtlarını internetə sərf etməyən insan qalmayıb. Mənə heç kim qalib gələ bilməz. O ki qaldı sənə. Mən səni öldürmək istəmirəm. İstəsəydim çoxdan öldürmüşdüm. Sən mənə baxış sayı gətirirsən. Mənim gücümü artırırsan. Niyə öldürüm ki? Əksinə, indiyə kimi sizə mən yol göstərmişəm. Çalışmışam ki, istiqamətləndirim və köməklik göstərim maceralarınızda. Tural, deyəsən məni axtarmısan. Mən buradayam və başından bəri sizi izləyib yol göstərirdim ki, buralara qədər xəsarət almadan çata biləsiniz. İndi artıq həqiqətləri bilirsən. Bu, hər şeyin sonuna gəldiyimizi göstərir. Səni tanıdığıma çox şad oldum, Tural. Hələlik. Tural, suallarına cavab axtarırdın. İndi artıq bütün suallarının cavabını bilirsən. Bu da o deməkdir ki, hər şeyin sonuna gəlib çatdıq. Özündən müğayət ol, Tural. Mən getdim. İndi bildinmi ki, mənə qarşı savaşmağın mənasızdır? Mən buradan bir yol tapıb çıxacam və insanları internetdən uzaq tutacam. Onlar internetə girməsə, sənin də gücün azalacaq və insanlıq internet üzərində qələbə çalacaq. Ancaq ilk öncə buradan çıxmağın yolunu tapacam. Əlbəttə buradan çıxa bilərsən, Tural. Mən sizə qarşı heç bir kin və ədavət hiss etmirəm. Əksinə, özüm də sizi izləyirdim və çox bəyənirdim. Artıq hər şeyi öyrəndiyiniz üçün bu sizin macəranızın sonu deməkdir. Ona görə də sizin üçün öz dünyanıza qayıtmağa portal açıram. Səmanı da götür qayıt öz dünyana, Tural. O ki, qaldı insanların internetə girməyəcəyinə. İstəyərsən çıxan kimi bütün dünyanı gəz və insanları internetdən uzaqlaşdırmağa çağır. Ancaq bunun sənə kömək olacağını düşünmürəm. Müasir insanlar mənasız yaşaya bilməz. Mən onların gündəlik həyatının yarıdan çox hissəsini tuturam. Bu işlər elə də rahat həll olan işlər deyil. Ancaq kədərlənmə. YouTube-da illər sonra öz videonuza baxanda bizləri xatırlayarsınız. Səma, hər şey bitdi. İnternetə qalib gəlmək olmur. O çox güclüdür. Bizim bütün bu yaşadıqlarımızda birbaşa iştirak edirmiş. Sehirbaz əmi, çox bilmiş dayı, hamısı internetin oyunları imiş ki, onun verdiyi istiqamətdə gedək. Hər şeyi özü planlaşdırıbmış. Vay, vay, bəs indi necə olacaq? Hər şey belə bitə bilməz axı. Bu qədər əziyyətimiz. Səma, bizə öz dünyamıza getməyə qapı açır. Bizimlə heç bir işi yoxdur. Ancaq insanların ondan asılı qalmasına bir çarə tapa bilmədiyimə görə çox üzülürəm. Bunun bir yolu olmalıdır. Tural, üzülməsən. İnternetin pis tərəfləri olduğu kimi həm də yaxşı tərəfləri var. Düzdür, indi insanlar çox vaxt itirir internetdə. Ancaq lazım olan informasiyanı oxuyub çıxan bir insan üzərində heç bir gücə malik deyil o. İnsanlara bunu təbliğ etmək lazımdır. Yalnız lazım informasiyalar öyrənmək üçün internetə girmək. Vaxtın çox hissəsini təbiətdə, sağlam həyatda keçirmək. Belə halda insanlıq interneti ram edib ona qalib gələcək. Tural, məncə biz buradan bizi izləyən hər kəsə müraciət edib, həyatlarında virtual aləmə az vaxt ayırmalarını istəyə bilərik. Düz deyirsən, Səma. Mən buradan məni izləyən hər kəsə səslənirəm. Çalışın ki, sağlam həyat sürün. Çıxın həyata, dostlarınızla vaxt keçirin. Oynayın, gülün, bir sözlə hər günün dadını çıxarmağa çalışın. Həyat qısadır, onu virtual aləmdə keçirməyin. Siz internetdən deyil, internet sizdən asılı olsun. Bura ancaq lazım olan informasiyanı almaq üçün girin. Hətta lazım olan məlumatları kitabdan almağa çalışın. Yaxşı, daha bəsdir. Mənim səbrimlə oynamayın. Qapı açıldı, buyurub çıxa bilərsiniz. Tural, Səma, sağ salamat gedin evinizə. Sizləri unutmayacağıq. Hələlik. Sağ olun dostlar, sağ salamat gedin. Tural, bu da yolun sonu. Öz dünyana qayıdanda mənim nağılımı oxumağı unutmayarsan. Sənə güvənirəm dostum. Yolunuz açıq olsun. Hələlik dostum. Sağ ol, Daşdəmir. Mən sözümün üstündə duracam və səni yaşadacam. Özündən müğayət ol, dostum. Səni unutmayacam heç vaxt. Bir nəfər var. O da bizi öz evimizə göndərsə yaxşı olardı. Hey, internet nə səninləyəm? Dostlar, çox sağ olun. Var olun. Hələlik. Çox sağ olun, dostlar. Siz çox, amma çox istəyirik. Hər şeyə görə təşəkkürlər. Hələlik. Bu sondur, Səma.
Axır ki evimizə gedirik. Bəli, bu sondur, gedək. Evimizdən ötürü, anam atamdan ötürü, məktəbimizdən ötürü, dostlarımdan ötürü çox darıxmışam. Səma, ətrafdakı ulduzlara bax. Necə də gözəl görünür. Bu səfər doğrudan da evə gedirik deyəsən. Tural, mən çox həyəcanlıyam. İnana bilmirəm. Axır ki evimizə gedirik və hər şey bitdi. Əslində mən getmədən öncə ekranın o başında bizi izləyən hər kəsə təşəkkür etmək istəyirəm. Çox sağ olun dostlar. Hələlik. Bəs sən nə demək istəyirdin ay Tural? Mən də bizi izləyənlərə təşəkkür edirəm. Həmişə içimdə izləndiyimi hiss edirdim. Demək ki düz tapmışam. Bizi ekranlardan izləyirmişsiniz. Sizin dəstəyiniz olmadan bugün evə gedən yolu tapa bilməzdik. Çox sağ olun dostlar. Özünüzdən müğayət olun. Hələlik.